Herkese salamlar. Mən həyat masaj işinə baxıram. Bugünlərdə sosial şəbəkələrdə tanınmış iş adamı Şəmsibə ilə bağlı bir video yayımlanıb ki, Şəmsibə ilə biz qeyri-etik bir işlə məşğuluq. O şəxsi mən bildirmək istəyirəm ki, tanımıram. Həmin şəxsinlə heç həyatda qarşılaşmamışam. Bu şəxs tanınmış iş adamı olduğu üçün, işində gücündə olduğu üçün, onun işinə zərər gətirmək üçün böhtanlar yaradılır, montaj olunmuş videolar qoyulur. Bildirmək istəyirəm ki, bu videoların hamısı yalandır. Mən o şəxsi tanımıram.